Həqiqi iman insana şövq gətirir. Həqiqi iman lazım deyil süb namazı üçün nə isə burasan. İnan ki, insanın azan vaxtı gözü öz açılar. Gözü öz açılar. Allah rəhmət eləsin alimlərimizdən biri deyirdi ki, mən süb azanının vaxtını bilə bilirəm də. Gecə mələklərindən gündüz mələklərinə yerin dəyişəndə bilirəm ki, süb azanı daxil oldu. Deməli sizdə gecənin öz mələkləri var, gündüzün öz mələkləri var dəyişilmə vaxtı açıldı, postuna vaxt dəyişilir, süp azanında. Özünə gərilən mələklər ha. gündüz mələkləri gəlib, gecə mələkləri dəyişəndə dillə dayanaq. İçimiz birlikdə bir dənə süp namazına baxsa o dəyişə bilər. Çünki əvvəl vaxt qılır, bütün gecə mələkləri, gündüz mələkləri yanlış eşiklə, şövlə sənin namazına baxır. Əhəmdə görə necə namaz qıldı, hamı yığılıb, nəzər belə sənin namazına baxır. Amma əvvəl vaxt, süp əvvəl vaxt açır. O alim deyirdi, o rəm müshtəyidi idi. Deyirdi ki, mən gecə mələklərlə, gündüz mələklə dəyişəndə bilirəm ki, hə, bu sub namazı çıxır. O başqa nə şey, o həqiqi iman baxın məsəl. Bax, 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 bax. Bilmək istəyirsiz də həqiqət, imanı həqiqətinə çatmaq sözü yoxsa yox, yox, yox? Çox sadə yol dedim düstur. Baxın görün yaxşı aməlləri, salih əməlləri sevə-sevə edirsiniz, yoxsa məcbur. Günahda necə günahdan necə çəkinirsiniz? Adamlar günahdan çəkinir, gözü qalıb günahda. Hətta məsələn buna desələr icazə veririk, o günah eləmir. Birinci oxa çaqı günah eləmir. Nə məsələn var, fikirlə şansı günahdır. Amma var məcbur çəkinir günahdan. Anə var vallax şövqlə, yəni, məhəbbətlə, yəni, o peyğəmbər zamanında biri yaxınlaşdı peyğəmbərə, ay peyğəmbər, bir dənə günah edirəm, heç çəkidə də bilmirəm o günahdadır. Peyğəmbər heçinə gətirdi bir dənə əlini qoydu onun qəlbinin üstünə belə. Yəni ondan sonra bir kəlmə dua oxudu. Allahumma tahhir qalbahü o bu cəvanın qəlbinin pak idi. Davamın da dediyi, tədil çəkdi, səhavələr deyib, Allah biz o cəvani bir də həmen o günah elyən görmedik. Qəlb dəyişildi. Əl, əl. O Əli, o Əli, o peyğəmbər Ali yedullahdı. Allah Əli. Təcə təcəllayidi bir üzündə. Hətta Quranda ayəsi var, ya dullah fevqa al-dinim. Allahın Əli peyğəmbərlə bəyət edənlər bəyətə buydu. Peyğəmbər Əli oların əlin üstündə idi. Allah belə buyurdu. Ya dullah sov qaidikum. Allahın əli olan zərində idi. Yəni bir əl kişi bir əlçi ki, o həddə gəlir çatır ki, olur ya Allah. Ona görə Allah Qurani-Kərim peyğəmbərə deyir: "Mə rəmeytə izrəmeytə və lakinnəllahə rəmə." O ki, torpağa götürdün, yerdən attın müşriklərin gözünə, sən eləmədin, mən elədim. Sənin əlində idi, mənim əlim idi. Şərbətdə yaratsıdı. ما رمیت از رمیت ولیکن الله رما پیغمبر سن بو حد سن